Qarabağ Azərbaycandır. Bir zaman Qarabağ xəyalım idi, indi arzulara çatan yerimdi. Bir zaman qəlbimə qəm gətirərdi, indi sevinç hissi qatan yerimdi. Bura təbiətin gözüdür gözü, bura təbiətin gözüdür gözü. Xarı bülbüllərin açan yeridir, nə vaxtsa mərdlərin ölən yeridir. İndi namərdlərin qaçan yeridir. 30 il gözləri qəm çəkən diyar, səbr kasamızın dolan yeridir. Dostların birləşib nərə çəkdi, düşmənin tarimar olan yeridir. Bura Koroğlular nə bilər yurdu, bura Koroğlular nə bilər yurdu, bura Oğuz eli qazan yeridir. Qarabağ millətin qan yaddaşıdır, tarixin igidlər yazan yeridir.